Herkəsə salam, kanalıma və yeni bir videoma xoş gəlmişsiniz hər biriniz. Sizə bu günlərin videomun açılışını bu gözəl bağımdan, bağçamdan çəkdim. Çünki keçən il mən bura gül əkmişdim. Yadınızdadır, videomu izləyənlər bilir. Bu ilə mən burada gül əkməyəcəm. Çünki evin arxa hissəsidir, heç görünmürdü. Hava yeri, düzdür, özüm görürdüm, xoşuma gəlirdi, o başqa. Amma ki, həyətə kimsə gələndə, evə kimsə gələndə görünmürdü da, arxa hissədə qalır. Bu il qərara gəldim ki, bura gül əkən deyiləm. Buranı qəşəng göy-göyərt eləyəcəm, qəşəng qazmışam hər bir tərəf. Buranı da qəşəng qazıb düzəltmişəm. Bura kartoşka əkmişik, qaynatamdan əkdik. Buradan, düz bu qıraqdan, düz o alma ağacına qədər kartoşka əkmişik. Yerin qalan hissəsi də qalıbdır. Onu da yavaş-yavaş inşallah belləyib düzəldəcəm. Gündə biraz-biraz işləyirəm. Çox işləmirəm. Haradasa 20 dəqiqə, 10 dəqiqə belə falan işləyirəm. Bəs eləyir. Hər gün biraz-biraz işləyirəm. Amma ki, onu deyim ki, torpaq qurudu. Hələ mən indiyə qədər yağışın yağmasını bu qədər gözləməmişdim həqiqətən. Nə qədər gözləyirəm ki, yağış yağsın. Bugün artıq 3 gündür ki, əkmişik, çox qurudu torpaq. Nə qədər gözləyirəm ki, yağış yağsın, yağmır onu da. Torpağın üzərində nə var, dırmıqlayıram, təmiz-təmiz deyirəm. Çıxan üzərində daş falan, hamısını da yığıb tökmüşəm bura. Bunları da aparacam ziblə. Belə, burada yer düzətmişəm, bütün göy-göyərtilərdən almışam, indi görsədəcəm. Burada da qaynanam gil gələndə Azərbaycandan nar ağacı gətirmişdi, yadınızdadır. Yəqin ki, bu nar ağacının mən üzərini örtmüşdüm klonka ilə ki, qışda maroz olmasın, vurmasın. Deyirlər ki, burada nar ağacı olmur da. İndi üzərini açmışıq, artıq göylüyübdür hamısı da. Qəşək göylüyübdür. Onu da qəşək böyüdüb, böyük ağac eləyə bilərik. Bu da toxumlarımdır. Burada şüyüb toxumudur. Bunlar turpdur. Turp-turp toxumudur. Acı tərədir, kişnişdir. Hələ buna baxın, hələ buna baxın. Hələ bu, nə axtarırsan? Sən nə axtarırsan burada? Burada sənin yeməyə heç nə yoxdur. Hə, bu kişnişdir, bu şəvildir, bu da ki, kağıd eriyi odur. Get, get, get buradan, get, get bunları əkəcəm indi. İndi düzəldəcəm, düzdür, petruşqam var o tərəfdə. Amma ki, düzəltdim, burada yer düzəltdim, istəyirəm ki, bura əkəm petruşqanı. O tərəfdəkilər artıq göylüyübdür, keçənildən qalmaydı. Buradakı göyərəndə oradakini təmiz qazıb ləğv edəcəm. Çünki o tərəf çox qıraqdır deyə ona görə istəmirəm. İstəyirəm ki, burada hamısı səlqəli olsun. Şəvildir, petruşqadır. Onlar hər il öz yerində kökləri qalır torpaqda. Hər il özləri göyərir. Burada da iki dənə böyürtkanım var idi. Qəşəngdə gətirirdi. Bu il nəsə biri qurudu. Bilmirəm, niyə qurudu. Onu qəşəngcə kəstim, götürdüm. Düzdür, qurusa da, amma kökündən göylüyür da. Burada göylüyür, ha, burada göylüyür. Birində bura əkmişəm. Bu da burada göylüyür. Bunu da quru yarpaq, çox su nəsə qurumuşdu. Bunları da kəstim, götürdüm. Dedim, bunlar təzdən göyləsin, sonra çəkib düzəldərəm. Nəsə, indi keçim toxumlarımı əkim. Gətirim, su verim ki, havalar qəşəng üstü keçir, tez göyərsinlər. Hava günü olsa da, neçə gündür də külək əsir bizdə. Bura, bu qırağa petruşka əkmək istəyirəm ki, daim elə bu qıraqda qalsın. Petruşka ilə şəvili bu qırağa əkəcəm, qalan göy-göyərtini o tərəfə əkəcəm. İndi görüm hələ külək imkan verəcək, əkə biləcəm. Buranı da düzətmişdim ki, şəvil əkərəm, amma nədənsə şəvilin toxumunu biraz çox azalmışam. Ona görə biraz belə yarı hissəsinə əkəcəm, düzəltdim belə. Bu hissəsinə də toxum alıb bir sonra əkərəm. Onsuz toxumçuluq hər gün işləyir. Fərqi yoxdur. Olmaz. Səhər gedib alaram, əkərəm.
Niye birini almışam bilmirəm. Hamısını əkdim səlqəli. Üzərində qəşəng dırmıqla dırmıqladım. Bircə dediyim kimi bura qaldı. Burada görüm bugünlərim çatdırsam bugün, çatdırmasam sabah gedib şəvil alıb gətirəcəm. Bura petruşka əkdim, bura şəvil, bura şüyüd əkdim. Bura kişniş əkdim. Burada turp əkmişəm. Bura acitər əkdim, buradakı kahı əkdim. Bircə qaldı bura boş yer. Bir də bura. Bura indi gətirib ət otu ilə reyhan toxumu səpəcəm. Buradakı göy soğanı alıb əkəcəm qəşəng. Quru göy soğanlar olur, balaca. Göy soğanı alıb əkəcəm. Belə indi gətirim qəşəng bunlara su verim. İnşallah ki, keçənki kimin əziyyətim əlimdə qalmaz. İlbizlər gəlib yeməz. İnşallah, inşallah. Tez göyərər, hələ ki havanı yağışdı demir, yağışdı olanda ilbizlər çoxalır. Düzdür, bizim həyətimizdə yoxdur, amma ki qonşunun həyəti baxımsızdır deyə, kollu, kosludur deyə oradan gəlir. Ən çox kol-kos olan yerlərdə olur ilbiz, yəmişlik olan yerlərdə olur. Ona görə o tərəflərdən gəlir, öz həyətimizdə yoxdur. Gətirim indi bunları, qəşəncə su verim, suluyum. Hamısına da su verdim. Demək ki, keçən ildən toxumların içərisinə baxdım. Şəvil toxumum var imiş. Onu da gətdim, əkdim bura. Ta hamısı, nə ki toxum var idi, hamısı əkdim. Burada ət otu ilə reyhan əkdim. Bircə qaldı bura boş torpaq. Oradakı soğan alıb əkəcəm, quru soğan, balaca soğan. Belə, bu da mənim bugünkü bağ-bağça işlərim. İnşallah ki, əkdiklərimin hamısı qəşəngcə tezliklə göyərər. Mən indi keçim kameranı söndürün. Buradakı zibili parıb töküm zibilə. Sonra gəlim həyəti yuyum, təmizləyim. İnşallah vlogumun davamında evdə çəkərəm. Artıq küləkdir deyə istəyirəm ki, bu zibili tez götürəm. Buradan külək qapıya bacaya dağıtmasın hər bir tərəfə. Gəldim indi də stadiona. Çünki Yusif gili yarışa götürüblər, ona görə gəldim yanına. Yusif gili oradadırlar, yarış keçirdirlər. İndi yarışacaqlar. Yusif gilin sənifi de orada durublar. Malades, 32 dənəsini elədi. Halaldır, halal. Malades. O birilər də qəşəng oyna, birinci yeri. Tez, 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 tez. Это ты его нашла? Где? Вон там вот он проходит. У тебя красные. Gəldik, oynadılar.
qurtardılar, indi də gedirik evə. Amma neçənci yerə çıxmaqlarını hələ bilmirik. Çünki bu şəhərdə neçə məktəb var idisə, hamısı yarışırdı. Ona görə onu hamısını bir-bir hesablayıb deyəcəklər də. O da yəqin ki, sabaha falan çəkir. Belə bir günün də sonuna gəldik. Bugünlük də bizdən bu qədər. Sağ olun, Allah'a emanət olun. İnşallah gələn bir videolarda görüşmək ümidi ilə.